Yeni texnologiya sayəsində ABŞ-da neft hasilatının kəskin artması neft bazarında bolluq yaradıb. Bu fikri La Salle Universitetinin iqtisadi və siyasi eksperti Edward Ruzanski Skype-la müsahibəsində səsləndirir. Dünya enerji bazarı kökündən dəyişir və bunun geosiyasətdə fəsadları olacaq. İqtisadçıların dediyinə görə, bu dəyişiklik Avropadakı iqtisadi artımı yavaşıdır. Asiyada neft təchizatının bol vaxtında enerji tələbatını əzaldır. Bunların kombinasiyası nəticəsində neft qiymətləri ucuzlaşır. Enerjiyə daha az pul sərf olunduğu üçün ailələrə başqa mal və xidmətlərə xərclənəcək daha çox pul qalır və bu, bir çox ölkədə iqtisadi artıma yol açır. Lakin ucuz neft qiymətləri Səudiyyə Ərəbistanı, İran və Rusiya kimi neft ixrac edən ölkələrin iqtisadi və siyasi çəkisinin azalmasına səbəb olur. Rusiya iqtisadiyyatı artıq Ukraynadakı təcavüzünə görə Moskvanı cəzalandırmaq üçün tətbiq edilmiş sanksiyalarla üzləşir. Strateji Enerji və İqtisadi Araşdırma Mərkəzinin təhlilçisi bildirir ki, uzun müddətli ucuz neft qiymətləri Rusiya Prezidenti Vladimir Putinin daxili siyasi gücünü qorumasını çətinləşdirəcək. Sanksiya və neft qiymətlərinin uzun müddətli aşağı qalması Putinə təzyiq göstərəcək. Artan neft hasilatı fracking adlanan yeni texnoloji üsula əsaslanır ki, bu metod daha çox neft hasil edir, amma bareli 50-80 dollara başa gəlir. Standard & Poor's şirkətinin analisti Peter Wigby deyir ki, yeni texnologiyanın yüksək xərcləri və neftin qiymətinin aşağı olması bu üsulu əlverişsiz edə bilər. Əgər qiymətlər şist neft hasilatının maya dəyərindən aşağı düşsə, ABŞ-ın neft hasilatı azalacaq və bu, buruqçuların qazma işlərini dayandırmasına səbəb olacaq. Neftin qiyməti düşsə və ucuz olaraq qalsa, bərpa olunan enerji alternativlərinin də sərmayə üçün rəqabəti çətinləşəcək. Lynch bizim artıq ucuz enerji qiyməti erasına daxil olduğumuzu deyir. Lakin Rigby, neft qiymətinin dəyişkən olduğunu və beynəlxalq iqtisadi və maliyyə dəyişikliklərinə həssas qalacağını bildirir. Vaşinqtondan Əzizə Göyüzadə, Amerikanın səsi.